Vətən yolunda canından keçirək şəhidlik zirvəsində ucalan qəhrəmanlarımızın xatirəsi daim əziz tutulur. Eləcə də onların ailə üzvlərinə və qazilərə qayğı göstərilir. Regional İnkişaf İctimai Birliyinin Azərbaycan Könüllü Həkimlər Assosiasiyası və Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin dəstəyi ilə Qubada təşkil etdiyi tibbi aksiyada həmin şəxslərə dəstək xarakteri daşıyır. Yaxşı iş görüb, şəhid ataların, şəhid valideynlərin çağırıb müayinədən keçirirlər. Bu biz üçün çox önəmlidir. Şəhid ailələrinə qayğı göstərilir. Yəni, təşəkkür edirəm ki, yəni, bizi ilə maraqlandıqları üçün, bizə bu cür qayğılar göstərdikləri üçün bütün müayinələr var. Bütün hansı müayinələr lazımsa hamısı var. Birinci həkimdir, gəlmişəm, keçmişəm. Başqa xəstəliyim yoxdur, ancaq elə gözümdə mirvari suyu var, dedi həkim. Başqa da çox razıyam. Yoldaşımı gətirmişəm, o dindir başqa həkimin yanında, endokrinoloq yanındadır. Aksiyada paytaxtın müxtəlif dövlət və özəl xəstəxanalarında çalışan kardioloq, onkoloq, radioloq, terapevt, pediatr, nevroloq, uroloq və digər ixtisaslar üzrə həkim heyəti iştirak edib. Müayinələrin nəticələrinə əsasən xəstəliyi aşkar edilən vətəndaşlara müvafiq müalicə kursları təyin olunub. Onlar dərman vasitələri ilə təmin ediliblər. Bəzi xəstələrə isə ixtisaslaşmış tibb müəssisələrinə göndəriş verilib. Onların müalicə kursları yüksək ixtisaslaşdırılmış tibb məntəqələrində təşkil olunur. Çünki bizim aksiyada təkcə dövlət xəstəxanalarının əməkdaşları yox, Bakı şəhərinin özəl klinikaların, müxtəlif özəl klinikadan olan yüksək ixtisaslaşdırılmış həkimlər burada iştirak edirlər, müayinələr aparırlar və növbəti mərhələdə də həmin klinikalar hər bir şəhid ailəsinin və qazisinin hər hansı bir problemini öz öhdəliyinə götürür və onların müalicəsi həmin klinikalarda davam etdirilir. Xəstəliyi aşkarlanan vətəndaşların növbəti mərhələdə tam müayinələrdən keçirilməsi və müalicəsi nəzərdə tutulur. Zərurət olduqda cərrahi əməliyyatlar da aparılacaq. Elnur Teymurov, Elçin Qurbanov, ATV xəbər.